çay ay gül getirmiş ayem, aman gül gel yarım hanım canım hanım, meh cemalın avuçta kalan. Hayalın nedir hayalın, yandırdı beni ya balam, nedir hayalın nedir Mətləbime, mən yetişdim, mən yetişdim. Kəcavəsin ay gülüm bəzəmişdim, aman gül gəz yarım hanı, canım hanı. O məh cəmalın ağızda xalın. Cəmalın ağızdə xalın, yandırdı məni ya gülüm, nədir xəyalın, nədir xəyalın, yandırdı məni ya balam, nədir xəyalın, nədir xəyalın. Təşəkkür edirik. Çox sağ olun, Əməkdar müəllim, Milli Konservatoriyanın baş müəllimi Qəzənfər müəllim Abbasov. Bugün nədir xəyalımız, nədir gümanımız, nədir istəyimiz? Hər bir nəhər altı könlü dünyamızı biləcəyik. Təşəkkür edirik bu gözəl dolğun ifaya görə. Əsam uşaqlar, əziz dinləyicilərimiz, xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Yenə həftənin 7-ci günü başa vurduq və gəldik. Sabahımız, səhərimiz açılıb. Yenə sizin qarşınızdayıq, huzurunuzdayıq. Yeni təzə qonaqlarla birgə, təzə söhbətlərlə birgə. Bəli, dəyərli şair publisist Tahir Rzayevin bir gözəl rubayisi ilə proqramı açıq elan etmək istəyirəm. Deyir, ey könül, ah çəkib, aman eyləmə. Sən yaxşı adını yaman eyləmə. Əgər cənnət varsa, bu dünyadadır, sən özgə dünyaya güman eyləmə. Doğrudan da həmişə adına yaxşı sevinç, gözəl qismət, sevgi dediyimiz his bəzən yanımızda olur. Amma biz onu çox-çox uzaqlarda axtarırıq. Bu mənada özgə yerə, uzaq yerə getmək lazım deyil. Həmişə yan görəmizin, ətrafımızın, mühitimizin qədrin bilmək istəyilə bir daha proqramımızı açıq elan edirik. Və deyirik ki, bu mənada Allah Tanrı bəsirət gözünüzü həmişə açıq etsin. Deyirik, bəli, musiqili qonaqlarımız bugün muğam üçlüyüdür. Artıq dəyərli xanəndəmizi təqdim etdim və digərlərində bir qədər sonra, ya bəlkə indi edim, tarda müşahidə eləyəcək İlhamiz İsmailov, kamançada Elvin Novruzov. Xoş gəlmişsiniz. Və onu deyim ki, ümumiyyətlə, əziz tamaşaçılarımız, qələm əhli, söz əhli həmişə çox yaxşı deyiblər ki, xalqın taleyinə, gününə, güzaranına şam tutandı, işıq tutandı, dərdə yanandı, həmişə ümid yerimizdir, pənah yerimizdir, gərəyimizdir bütün qələm əhli şairlərimiz. Yaxşı mənada söhbət, əsl sənət əsərlərindən gedir söhbət. Çünki həmişə onlar ürəyimizə ilham gətirir, ruhumuza ilham gətirir və eyni zamanda təbib rolunda oynayırlar. Yaxşı bir fikir var, deyirlər, torpağı qoruyanı Allah qoruyur. Qoruyar, torpağı sevəni Tanrı sevər. Ümumiyyətlə, indi sizə təqdim edəcəyim qonağın, onun yaradıcılığı həmişə öz oxçusunu bu hikmətə səsləyir. Torpaq sevgisinə, xalq sevgisinə, ümumiyyətlə, onun bütövlüyünə.
Bəli, filologiya üzrə fəlsəfə doktoru Tahir Rzayevdən söhbət gedir. Millət vəkili eyni zamanda. Xoş gəlmişsiniz Tahir müəllim. Çox sağ olun. Xoş gördük sizi. Təşəkkür edirik dəvətimizi qəbul etmişsiniz. Çox sağ olun. Necəsiniz, əhval ruhiyyəniz? Valla, təbiətimiz, ümumiyyətlə, bütövlükdə verirəm mən bu sualı, dirçəlir, yaxşı mənada belə deyək də, bugün təbiət bəxtiyar insan kimi o ovqatdadır sanki. Evet. Nəğmə oxuyur bizə hər an, hər dəqiqə. Siz necəsiniz, ümumiyyətlə, bu yazı baharı necə qarşıladınız? Çox yaxşı. Sizin də günləriniz həməşə xoş keçsin. Nə qədər biz birləşsək, nə qədər bir olsaq, bir məqsədə xidmət eləsək, dövlətimiz o qədər güclü olar. Əlbəttə, tabi. Həm də hisslərimiz cilvələnər. Bahar kimi açılar. İnsanlara biz xoş hisslərimizlə, xoş arzular, xoş nimətlər bəxş edə bilərik. Əlbəttə, şübhəsiz tarihim, bu gözəl səhlər əlbəttə ki, qoşuluruq bizdə. Bugün bir sizin dinləyiciniz olaraq. Qəzənfər müəllim, siz də xoş gəlmişsiniz. Qəzənfər müəllim, çəkilişdən öncə belə bir fikir işlətdi. Dedi ki, mən Qarabağ müğəmişliyin qoruyub bugünə qədər də saxlayıram. Bu çox vacibdir. Çox sağ olun ki, dəyərlərimizi yaşadırsınız. Sağ olun. Bilirsiniz ki, müğəmişliyi... Dəyərli ustad müəllimlərimizdənsiniz. Çox sağ olun. Bəli. Mən əvvəlcə sizə təşəkkür edirəm dəvətinizə görə Tahir müəllimə. Burada bu elə gözəl verilişdə görüşdüyümüzə görə bir daha minnətdarlıq edirəm. Məni dəvət etmisiniz. Və sizin televiziyaya təşəkkür edirəm ki, bu verilişi belə xalq musiqisinin inkişafına sanki elə əslində elə belədir, həsr edib. Və sizinlə bahəm. Mənə elə gəlir ki, muğam üçlüyü yaşamalıdır. Artıq o ansambl, böyük ansambllar olubdur, var, onlar da yaşamalıdır. Ancaq muğam üçlükləri bugündən sonra yaşamalıdır. Qarabağ, Cabbarın, Seyidin, Xanın qoruyub gətirdiyi, ondan da əvvəl qorunmuş olan muğam üçlükləri artıq dörtlük olub, beşlik olub. Bunun da səbəbləri var da, yəni bunu açıqlamağa dəyməz. Mənə elə gəlir ki, bu üçlüyə çox geniş yer verilməlidir. Nə mənada? Yəni xanəndələr daha çox təkmilləşməlidir. Bugün bir sözlə biz kifayət qədər muğamımızdan, musiqimizdən, ədəbiyyatımızdan, poeziyamızdan danışacağıq. Və bu təbirlikdə mən artıq ilkin dəqiqələrdə onu hiss eləməyə başlayıram ki, Qarabağın ətri məni vurur, havası məni vurur. Hər iki ziyalımız Qarabağ torpağında böyük boşa çatan insanlardır. Dünya, həyat, insanlıq əbədidir yaranışdan. Belə deyək, daim vəhdətdədir. Mən elə bilirəm ki, xoşbəxt həyat da onların birliyindədir. Ümumiyyətlə, az əvvəl soruşdum, amma cavab almadım. Yəni, çəkilişdən öncə zaman keçir, yaş üstünə yaş gəlir, illər dəyişir, düzdür pəncərə eyni olsa da baxışlar fərqli olur. Nələr dəyişib sizin üçün, Tahir müəllim? Bilirsiniz, bu dünyada üç müqəddəs varlıq var. Bəli. Biri bizi yaradandır, Allahdır. Bəli. İnsandır, bir də dünyadır. Dünya məkandır, Allah yaradandır. Ancaq bunun fonunda insan qüdrətlidir. Əgər bugün insan özünün fəaliyyətin yaxşı işlərə, yaxşı əməllərə yönəldirsə, dünya cənnətə çevrilir. Yox, qan salırsa, ölümə gedirsə, bədxahlıq eləyirsə, başqa mənfi, mənfur niyyətlərə əl atırsa, insanlar əzab əziyyət çəkirlər. Ona görə dünya heç vaxt dəyişmir. Deyirlər, dünya dəyişir. Yox, insanlar dəyişir. Mənə görə insanlar dəyişir. Mən orta məktəbdə qutaranda bu vaxtı bir şeir yazmışdım. Haqq yolunda əsməz dizim, həqiqətsiz yaşamaram. Doğranaram dilim dilim. Həqiqətsiz yaşamaram. Dəyanətsiz yaşamaram. Mən insanam, atəş, odam, inamımdır. Anam, atam, dosta dostam, yada yadam, sədaqətsiz yaşamaram, torpaq olub əkilərəm, od alova bükülərəm, lap dara da çəkilərəm, ləyaqətsiz yaşamaram, vüsalımı səhər axşam ürəyimdə daşıyaram, dud çörəksiz yaşayaram, məhəbbətsiz yaşamaram. Hər bir insanın Allaha, dünyaya, torpağına, elinə, obasına məhəbbət olmalıdır. O məhəbbət yoxdursa əgər, o torpaq olmayacaq, o torpaq qana bələyəcək. Əgər Allaha inamı yoxdursa, o Allaha inanmırsa və qəlbində bir iman, bir xof yoxdursa,
Heç vaxtı o öz xalqına, öz dövlətinə xidmət eləyə bilməz. Çünki insan özün qiymətləndirməlidir, insan özün dərk eləməlidir. İnsan özün dərk eləyəndə qüdrətli olur. İlk növbədə insan özün dərk eləyəndən sonra o başının üstündə olan varlığı da görür, öz torpağını da görür, ətrafını da görür və başqalarına qiymət verir. Mən o rübailərinin birində yazmışam, deyirəm ki, ay Allah, insanı yaradan zaman sən ona ağıl ver, bir də ki, iman. Ağılsız, imansız olsa insanlar dünya qara giyər, düşər, ölüm qan. Həqiqətdə də belədir. Çünki əgər insan özünün nə üçün yarandığını, nəyə xidmət elədiyini, hansı məqsədlər uğrunda çalışdığını bilmirsə, o insanlıq adından uzaqdır. Əlbəttə, rubay dediniz. İcazə vermədə sizin qəzərinizdən bir misal gətirim. Tahir müəllim, dəyərli şair publisist. Bugün sizi daha çox şair publisist deyə təqdim edeyim. Millət vəkilliyindən də, yəni, ondan da bir qədər sonra danışacaq. Yəni, deyir, vicdanı hərraca qoysaq, çıxacaqdır canımız. Fitnə yalan şaxələnib. Cəm olacaq, təxminən iki misrası yadımdadır. Bəzən belə bir fikir mövcudur ki, yəni ehtiyac varsa tədbir gör, yəni yoxdursa görməmək. Yəni, ki, çox bəlalar da çox zaman bundan doğur. Aha, Tahir müəllim. Əlbəttə ki, siz... Bax, mən nəyə soruşmaq istəyirəm, çox üzr istəyirəm, fikrimi axıra qədər çatdırım. Niyə çox biz əksəriyyətimiz belə qoyaq, biliyin üzərində həyatlarını qura bilmirlər? Nə buna imkan vermir? Bilirsiniz, bugün biz dünya nəzər salanda görürük ki, dünya nəinki haqqa, ədalətə sökənib, dünya ədalətsizliyə sökənib. Uzun müddətdir biz əzab-əziyyət çəkirik. Bizim torpağımız işğal altındadır. 1 milyonlar artıq qaçqınımız, köçkünümüz var. 20 mindən artıq insan öldürülüb. 10 mindən adam əlil olub, şikəst olub. Və bu adamlar böyük əziyyət çəkirlər. Bunu bütün dünya görür. Dünya görür, ancaq... Susur. Susur. Ne yazık ki, belədir. Güclüləri müdafiə edirlər, güclüsüzləri əzirlər. Ona görə də həqiqət olmayanda, ədalət olmayanda dünya gündən günə boşalacaq. Bu güclülərə elə zənn eləyirlər ki, bugün əgər onlar haqdan, ədalətdən kənara çıxırlarsa, səhər mənim başıma gələn onların başına gələ bilməz. Yox, belə deyil. Həyatın öz qanunları var. Həyatın öz qanunları var və elə olur ki, bunu tarixlər göstərir. Ən zəif insanlar bəzən haqqa, ədalətə sökənib, öz gücün bərpa eləyir və intiqamını alır. Ona görə də şeirlərimin birində yazıram ki, həqiqət susanda ömür də, gün də hədərdir. Qəlblərdə ümid göyərməz. İnsan insanlıqdan üç çevirəndə yaşamaq bir qara qəpiyə dəyməz. Bilin, yer üstündə birləşməyənlər torpağın altında birləşəcəklər. Bu böyük dünyaya yerləşməyənlər kiçik bir məzara yerləşəcəklər. Həqiqətən də elədir. Çox böyük hökmdarlar olub. Çox padşahlar, şahlar, rəhbərlər olub. Kimlər gəlib gedib bu dünyadan? Ancaq dünyada bugün yaxşıların adı çəkilir. Yaxşılar yad edilir. Yaxşılar yada düşür. Lap bizim eradan əvvəlki əsrlərdə də ən görkəmli adamları biz yad edirik. Onların bugün fikirlərini öyrədirik. O filosofların, o yaracı insanların, o dahilərin fikri bizim üçün öyrənir. Amma əsrlər keçib bundan. Əlbəttə, Bilgər Nizami Gəncəvi, Məhəmməd Füzuli dövründə nə qədər insan yaşayıb?